dünyadan köçenlere Allah'tan rahmet dedik. Seyit Enver, Allah rahmet eylesin. Qəbrin nurlandı olsun. Yerdə qalan əzizlərin, doğmaların canı sağ olsun. Bax, belə gözəl günləri çox görək. Ata həsrətliyəm, ata yanıqlı. Bu dərdim, kədərim öpüşə bilmir. Hər yanda hamıya yetişən atam indi harayıma yetişə bilmir. Atamı itirdim o gündən bəri, söndü evimizin ocağı, odu. Onun yoxluğu tanıttı bizə ən yaxın qohumu, ən uzaq yadı. Qohumlar cərgəsi seyrəldi bir-bir. Görüşlük insana yaman azarmış, dünyaya bir üzlə gələn kəslərin, ay Habil, dünyada nə qədər üzü olarmış. Hamını safcürü etmişəm mən də, bəzən alışmışam, bəzən yanmışam. Dünyada atasız qalandan bəri neçə dost edirib, dost qazanmışam. Atayım səyir, avul bu kəyir, səsləmən, qızarlayıram, səsləmiyyələr. Azaldı bir kişi həyat bazadan, sinəmi hər dərdə gələ bilmirəm. Qalsam da ocaqda ataya vəziyə, valla atamın yerini verə bilmirəm, atamın yerini verə bilmirəm. Atayım da, atalazım olamam, şunlarla qurbağım olum olsun abi Lazlı'ya. Hayata ocağın yanıma düşüp senin ocağına közüne kurban. İllerle yanmışsan oduma düşüp ata ülfetine adına kurban. Müqəddəs adına vefalı oldun. Oğluna kızına dualı oldun. Əziyyətli oldun, cefalı oldun. Elinde kabarın izine kurban. Söhtaz yaşamadın sen ona buna. Sığındın torpağın barlı boynuna, köhnə köynəyinin tərli boynuna, köhnə şalvarının dizinə qurba. Eşk olsun atalarımıza, atalı dünyamız var olsun. Elini qarqam səni gözlək, o darmanda bir ol səni gözlək. Ərminə qarqam səni gözlək, o dağlarda bir ol səni gözləyir. Ayaklarım qoşqar səni gözləyir, səni gözləyir. Çənlərlə qurban olum qədəyir. Bir şirin sözünə ehtiyacım var. Hayata özünə ehtiyacım var. Məni canlandıran, məni yaşadan o gözəl səsinə ehtiyacım. Sənsiz biz qəribəm, çöldə, bayırda. Səni axtarıram hər ildə, ayda. İnan mən sənsiz düşürəm yayda. Səni istəyirəm, səni ayaqda. Çöllərə atılmış bir daş kimiyəm. Qanadı qırılmış bir quş kimiyəm. Sənsiz yollarda qalan qaradaş kimiyəm. Səni istəyirəm, səni ayaqda. Səni istəyirəm, səni ayaqda. Əz yaman tayyə dəyməz məhtayyə. Əz yaman tayyə dəyməz məhtayyə. Əz yamata yerə dəyməsi vətən. Bir sevgi zarar olsa, ay qədim, Allah verməyəm. Bircə yaxsa qalata yedim.